Azərbaycanda aprelin 27-si saat 24:00-dan etibarən fəaliyyəti bərpa olunacaq. İş və xidmət sahələri açıqlanıb. Biqaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. Qeyd olunub ki, aşağıdakı iş və xidmət sahələrində fəaliyyət bərpa olunur: fərdi tədris və repetitor xidmətləri, Qorus palında məşğələlər istisna olmaqla kitab satışı, qəzet satışı, dəftərxana mallarının satışı, çap və surət çıxartma fəaliyyəti, foto studiyalar, fərdi mənzillərdə təmizlik xidmətləri, dərzi xidmətləri, kosmetika və ətriyat satışı, geyim satışı, ayaqqabı və dəri məmulatlarının satışı, qızıl Digər bəzək əşyalarının satışı və lambard fəaliyyəti, mobil cihazların, ehtiyat hissələrinin və aksesuarların satışı və təmiri, kompüter avadanlıqlarının satışı və təmiri, elektronika və məişət texnikasının satışı, mebel satışı, avtomobil satışı, kimyəvi məhsulların satışı, gül və bitki məhsullarının satışı, kənd təsərrüfatı Texnikasının ehtiyat hissələrinin və avadanlıqlarının satışı, kübrə və aqrokimyəvi məhsulların satışı